Salatu ve selamu ala Resulina Muhammed ve ala alihi ve sahbihi ecma'in emma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Yani kardeşler, ben müəyyən bir mövzu hazırlamamışam. Dedim, mən sizin belə olacağını bilmirdim. Necə istəyirsiniz elə eləyək, istəyirsiniz hər hansı bir mövzuda nəsihətləşək, ya istəyirsiniz açıq qapı eləyək, sual cavab olsun. Necə məsələ? Məsələ eləsən daha yaxşı olar. Sual cavab o qədər Dua edirəm ki, Allah Azəvə Gəllə bu məclisimizi bərəkətli eləsin, faydalı eləsin dünya və ahirətimiz üçün. Belə bir sualdır. Bu əslində sual, yəni hər bir sələfini, hər bir sələfi müsəlmanı maraqlandırmalıdır. Çox önəmli sualdır. Sual da budur ki, yəni bugün sələfi necə olmalıdır? Yəni sələfi kimdir? Çünki hər özünə sələfi deyən və hər özünü sələfə nisbət edən sələfi sayılmaz. Çünki sələfi əqidənin və mənhəcin prinsipləri var. Aydındır. Gəli o prinsiplər, o xüsusiyyətlər səndə ola ki, sən sələfə adlanasan. Yoxsa bugün insanlar içərisində, yer üzərində özünü sələfə nisbət edən çox qruplar var, çox insanlar var, hansı ki, baxırsan onların sələfin əqidə və mənhəci ilə yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Və sələfi kimdir? Sələfi ən birinci o kəsdir ki, o gözəl əxlaq sahibidir. Və bu, bugün bizim heç önəm vermədiyimiz məsələlərdəndir. Və əxlaq da geniş məsələdir. Hətta bəzi alimlər olub, İmam Bərbahari rahiməhullah kimi, həmçinin Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah kimi, və s. alimlər olub ki, əqidə və mənhəz ilə əlaqəli kitablar yazarkən o kitablarda əxlaq prinsiplərinə yer veriblər. Göstəriblər ki, gözəl əxlaq sələfin əqidəsindəndir və sələfin mənhəzindəndir. Və daima sələflər bu cür tanınıb. Tarix boyunca bu cür tanınıb. Və təəssüflər ki, bugün bu məsələdə çox naqisliklər var. Yəni, bugün sələfi deyəndə İlk göz qabağına gələn saqqaldır, isbaldır, yəni zahiri sünnələr. Amma vaxt var idi ki, sələfi deyəndə insanlar qəlb əməllərinə fikir verərdilər. Yəni, deyəndə ki, filan kəs sələfidir, o anda göz qabağına gələrdi ki, yəni o nəfsini islah edəndir, səlim qəlbin sahibidir, gözəl əxlaq sahibidir və s. və ilə axır. Və həqiqətdə də belədir, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, səhih hədisdə Buxari və Müslimin rəvayət etdiyi hədisdir, qiyamət günü mənim şəfaətimə ən yaxın olan və həmçinin içinizdə ən çox sevdiyi şəxslər əxlaqı ən gözəl olanlardır. Başqa hədisdə gəlir ki, qiyamət günü mizanda ən ağır basan şey əməl, gözəl əxlaq olacaq. Həmçinin İmam Abu Davudun sünənində Həsən sənədlə rəvayət etdiyi hədisdə Allah Rəsul buyurur ki, möminlərin imanı ən kamil olanı, yəni içinizdə ən kamil imana sahib olan, əxlaqı ən gözəl olandır. Aydındır. Yəni, sanki Allah Rəsulu bir meyyar qoyub, ölçü qoyub. Yəni, imanın çoxluğunu bəyan etmək üçün. Və buyurub ki, kim ki gözəl əxlaq sahibidir, bilin o, kamil imana sahibdir. Və kamil imanın ölçüsü gözəl əxlaq ilədir. Və həmçinin, və təbii ki, gözəl əxlaq da dəvətin əsaslarındandır. Nə qədər hal-hazırda müsəlman ölkələr var, darul İslam olan yerlər var, hansı ki tarixdə heç bir İslam ordusu oraya gedməyir. Və bəzi müsəlman tacirlərin əxlaqı ilə onlar İslamı qəbul ediblər. Və həmçinin sələfi o kəsdir ki, o daimi elm tələbi üzərindədir. Yəni, hər bir müsəlman öz halı ilə elm tələbəsidir əslində. Və elm tələbi vacibdir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, tələbul ilm fardun alə kulli muslimin və muslimət.
Yani elm tələbi hər bir müsəlman kişi və qadının üzərinə fərzdir. Elm tələbi vacibdir. Gərək sələfi müsəlman elmli ola. Yəni cahillik və cəhalət yəni sələfin əqidəsinə və mənhecinə yaddır. Sələfin əqidəsi və mənheci elm üzərində qurulur. Və təbii ki, elm tələbi də iki növdür. Və buna diqqət yetirmək lazımdır. Çünki elm tələbində çox xətalar var. Nə qədər elm tələb edənlər var ki, düzgün elm tələb etmirlər. Və ona görə çox yorulurlar və nəticədə az şey əldə edirlər. O səbəbdən o tələb olunan elm öz-özündə iki hissəyə bölünür. Biri ümumidir, hər kəsin üzərinə fərzdir. Fərdi olaraq hər kəsin üzərinə fardul-u ayndır. O da dinin əsaslarıdır. Yəni, hər bir şəxs dinin əsaslarını öyrənməlidir. İnsan var ki, namaza başlayıb, dinin əsasları qalıb qıraqda oturub Abbasi tarifini oxuyur. Yəni, hansı ki, o sənə lazım deyil və səndən soruşulmayacaq da ki, əməvilər nə eləyir və Abbasilər nə iş görür. Sənə lazım olan, vacib olan nədir? Dinin əsaslarını öyrənmək və bu da imanın ərkanlarıdır, tohiddir, həmsinin şirkdir, bidədir, sünnətə tabiçilikdir və dinin əsaslarıdır. Bunları mütləq öyrənməlisən. Həmsinin buna nə daxildir? Buna daxildir gündəlik etdiyin ibadətlər ki var, qusul, təyəmmüm, dəstəmaz, namaz, gündəlik etdiyin ibadətin əhkamlarını mütləq öyrənməlisən. Çünki elə ibadətlər var ki, məsələn, zəkat. Ola bilər, sən zəkat verirsən, mən vermirəm. Ola bilər, mən həccə hazırlaşıram, sən həccə hazırlaşmırsan. Mən zəkat verirəmsə, mənə vacibdir zəkatın əhkamlarını öyrənim. Ancaq sənə vacib deyil. Amma gündəlik ibadətlər belə deyil. Hər bir fərdin üzərində bu ibadətlərin əhkamlarını öyrənmək vacibdir. Və bu da dinin əsaslarındandır. Həmçinin Quran-ı kərimi öyrənmək. Yəni, Quran-ı kərimi düzgün təsvid ilə oxumağı bacarmaq, bu da dinin əsaslarındandır. Nə qədər qardaşlar tanıyıram, 10 ildə ibadətdədir, Quran oxuya bilmir və Fatihəni İxlasdan başqa sura bilmir. O eybdir və deyir, mən sələfiyəm. Halbuki, Quranı oxumağı bacarmaq vacibdir, qiyamət gün soruşulacaq. Hələ mən təcviddən danışmıram. Və bu dinin əsaslarıdır, yəni imanın əsasları, dinin əqidə əsasları, həmsinin gündəli ibadətin əhkamları və s. və ilə axır. Yəni, elmin bu qismi hər bir fərdin üzərində fardul-u ayndır. Yəni, hər kəs bunları öyrənməlidir. Və elm tələbində ən birinci bu şeylər tələb olunmalıdır. Və sonra ikinci qisim, elmin o qismidir ki, o müəyyən insanlara müəyyən hallarda fərz olur. Məsələn, bayaqları misal gətirdiyim kimi. Misal üçün, insan həccə hazırlaşır, ola bilir 10 ildə ibadətdədir, amma həccin əhkamlarını öyrənmir. Niyə? Çünki həccə hazırlaşmır. O onun üçün eyibdir, eyib deyil. Amma həccə hazırlaşırsa, həccə gedəcəksə, həcc qabağı həccin əhkamlarını ona öyrənmək nədir? Fərzdir. Amma həccə getməyən üçün belə deyil. Həmçinin, məsələn, bir qardaşdır, ticarətlə məşğul olub, deməli, o anda, fikir ver, həmin anda ticarətin əhkamlarını öyrənmək ona fərzdir. Yəni, sən ticarətə başlayırsansa, sənə vacibdir ki, ticarətin əhkamlarını öyrənəsən. Sən o anda sənə vacib olanı tərk edib, sənə lazım olmayan şeylərlə məşğul olursansa, bu nədir? Elm tələbində xətadır. O səbəbdən, elm tələb edən düzgün elm tələb etməlidir və bu da yəni sələfi mənhəcin əsaslarındandır. Yəni, cahillik üzərində din qurulmaz. Əslən, sələflər elmi din adlandırırdılar və deyirdilər ki, elmsin dinimizdir. Və baxın, görün, dinimizi kimdən götürürüz. Onlar elmi din adlandırırdılar. Və həmçinin sələfi kimdir? Sələfi o kəsdir ki, və sələfi müsəlmanlar, yəni özünə sələfiyəm deyən bu şeyə diqqət eləmədi, o da əmr bil məruf və nəhyanil münkar. Yəni, yaxşılığı əmr edib,
pisliklərdən çəkindirmək. Və qardaşlar arasında daima bu olmalıdır. Daima nəsihətləşmə olmalıdır. Və bunda çox zəifliyi var. Allah Rasul buyurur ki, ad-dinu nəsihə, din nəsihətdir. Peyğəmbər sallallahu aleyhi və sələm başqa hədisində buyurur ki, içinizdən bir şəxs bir münkər görsə, münkər yəni şəriəti müxalif olan əməl və ya söz, hər hansı bir şey, onu öz əli ilə dəyişsin. Fə illəm yəstədiq, fəbilisənihi, fə illəm yəstədiq, fəbiqalbihi və zəlikə ədafil imən. Əgər əli ilə o münkəri düzətməyə, dəyişməyə gücü çatmasa, onda dili ilə dəyişsin, yəni nəsiyyətləsin. Və dili ilə dəyişməyə imkanı olmasa, o zaman qəlbi ilə o əməli pis görsün və bu da və zəlikə ədafil imən. Bu da imanın ən zəifidir. Təbii ki, bu hədisin geniş şərhi var. Yəni, istəmirəm bu məsələyə girim. Çünki bəzi alimlər deyib ki, bu hədisin şərhində münkəri əli ilə dəyişmək hakimə xasdır. Hakim məhz ölkə rəhbərindən gedmir. Ailə başçısı da öz ailəsində hakimdir. Məsələn, ailə başçısı öz ailəsində nəsə bir münkər görsə, o münkəri əli ilə dəyişməyə səlahiyyəti var, haqqı çatır. Bir övladından nəsə münkər görsə. Məsələn, gördü ki, o övladı siqaret çəkir. Əli ilə dəyişməlidir, yoxsa dili ilə nəsihətləməlidir. Təbii ki, ona düşən əli ilə bunu dəyişməsidir. Yəni, qulaq vurması verməlidir ona. Bunu etməsə, dili ilə etsə, bu onun imanının zəifliyinin əlamətidir. Çünki bu hakim deyilində. Və münkəri əli ilə dəyişmək hakimə xasdır. Yəni, xülasə demək istədiyim nədir? Yəni, mənli deyil. Bu, yəni, sələfi gəncə, sələfi müsəlmana yaraşmaz. Yəni, nəsə bir münkər görəsən və deyəsən ki, bu mənli deyil. Və daima yaxşılığa əmr edib, pislikdən çəkindirmək olmalıdır. Və bu, əslində, bu ümmətin xüsusiyyətlərindəndir. Allah Azə və Cəllə Quran-ı Kərimdə bir neçə ayədə buyurur ki, biz bu ümməti, yəni İslam ümmətini, Muhammed sallallahu aleyhi və səlləmin ümmətini ümmətlər içərisində ən orta, vasat və ən xeyirli ümmət etdik. Səbəb nədir? Ayənin davamında Allah subhanahu aleyhi buyurur. Çünki siz yaxşılığa əmr edib pisliklərdən çəkindirirsiniz. Və bu ümmətin xüsusiyyətidir, hansı ki bizi əvvəlki ümmətlərdən xeyirli edib. Məsələn, baxırsan, bugün müsəlmanların evlərində nə qədər münkərlər var? Biz buna fikir vermirik. Halbuki, hər bir ailə başçısına bu münkərləri dəyişmək vacibdir. Gəlib həmin insana soruşsan ki, sual versən ki, filan-filan xislətdə, filan-filan xasiyyətdə, filan-filan əməllərin sahibi, filan insanı evvə bıraxarsan, deyir, yox. Amma baxırsan, evində televizor, krosna və gecə-gündüz işləyir, o evinə bıraxmayacağı insanlardan betərlər onun izni olmadan evindədir və xəbəri yoxdur. Hələn ailəsini islah edə bilməyib. Bir qardaş var idi, mənə öz zövcəsindən şikayət edirdi ki, imanı zəifdir, namazlarına fikir vermir və s. Qardaş da səhər çıxır, axşam gəlir, iş adamıdır. Sual verirəm ki, bəs nəsiyyət etmirsən zövcəvə? Bir edirəm, yəni hər gün axşam işdən gələndə yarım saat, 40 dəqiqə söhbət edirəm. Birdən ağlıma gəldi, sual verdim ki, evində televizor var, krosna, belə vəziyyət necədir? Sən mi vəziyyət dəhşətdir? Deyirəm, artıq evində nəsiyyət edən var, sən yarım saat o gün ərzində. Sənin artıq nəsiyyətin öldü. Heç bir dəyəri yoxdur. Və təbii ki, o kişi əhlinə görə cavabdehdir. Və bəzi alimlər bunu nə adlandırıb? Xəyanət. Yəni, kişi evində bu cür şərait yaradırsa və zövcəsini bu şəraitlə üzbəyüz qoyub evi tərk edirsə, kişinin qadına, həmçinin qadının kişiyə xəyanətə adlandırırlar. Və kişi cavabdehdir buna görə. Və baxırsan, nə qədər eyblər var, nə qədər qüsurlar var öz nəfsinizdə, öz ailəmizdə. Bunlar hamısı nədir?
bizim emri bil ma'ruf ve nahyanil münker terk etməyimizdir. Sələflər elə haldaydılar ki, onlara nəsiyyət edəndə sevinirdilər. Biz indi nəsiyyətdən qaçırıq. Bizə kimsə nəsiyyət edəndə, yəni, özümüzə sığışdırmır. Bəzi ariflər deyib ki, əgər sən bilmək istəyirsənsə ki, səndə kibir, yəni böyüklənmə və ucu, bunlar ayrı-ayrı şeylərdir. Kibir, yəni böyüklənmə, özünü uca tutma, ucu, yəni özünü bəyənmə. Bəzi ariflər deyib ki, əgər sən bilmək istəyirsənsə ki, səndə kibir və ya ucu var ya yox, varsa hansı dərəcədədir, sənə meyyar qoyublar, ölçü qoyublar nəyi? Bax, gör, nəsiyyəti necə qəbul edirsən. Sənə kimsə nəsiyyət edəndə, onu necə qəbul edirsən? Deyiblər ki, o ölçüdür sənin üçün. Sənin qəlbində kibir və ucub hansı səviyyədədir. Çünki adətən insan nəsiyyəti hasan rədd edir. O zaman ki, onda ucub olur və kibir olur. Və özü nəsiyyət etməyi xoşlayır, amma başqasından nəsiyyət almağı xoşlamır. Sələflər olub ki, yəni, muzdlu şəxs tutub, pulma, aylıq maaş ayırıb ona ki, hər ay gəl mənə nəsiyyət ilə. Məsələn, ölümü xatırlat. Bizə havayı nəsiyyət verirlər, qəbul etmirik. Və bu nəsiyyətləşmə vacibdir. Və bu, sələfin mənhəcdəndir. Və daima qardaşlar arasında bu olmalıdır. Həmçinin dəstləri dinləyəndə və hər hansı bir kitab oxuyanda, yəni, çox vaxt sual ortaya çıxır ki, nə üçün biz dəstləri dinləyəndə və ya kitab oxuyanda və ya Quran oxuyanda, o bizdə keçici olur. Yəni, imanımız bir az qalxır və sonra 5 dəqiqədən, 10 dəqiqədən sonra hər şey unudulur. Niyə? Çünki biz nəfsimizi islah etmirik. Nəfsimizi tərbiyələndirmirik. Və əslində, nəfsi tərbiyə vacibdir. Hətta Allah subhanahu taala Quran-ı Kərimdə fikir versəz, Qiyamət surəsində özünü qınayan nəfsə and içir. Allah subhanahu taala buyurur ki, özün, and olsun özünü qınayan nəfsə. O nəfs ki, daima özünü qınayır. Hansı nəfs özünü qınayar? O nəfs ki, özünü hesaba çəkir. Sələflərdən Sufyan əs-Səvri ya da Sufyan ibn Uyeynə rahimahumullah onlardan biri deyir ki, onlara sual verəndə sənə İslamda ən ağır gələn əməl nə oldu? İslam əməllərindən. O da dedi ki, nəfsimi tərbiyələndirməyim. İslamda ən ağır gələn əməl oldu mənə. Çünki daima qəlbimi dəyişkən görürdüm. Və qəlb də belədir. Qalb ərəb dilində dəyişkən bir şeyə deyirlər. Qəlb sözü hərf mənası budur, yəni dəyişkən, dəyişən. Sabit deyil. Bu qəhlüsündən əqidəsində var. İman sabit deyil. İman sabitdir mələklərdə. Və iman daima artır peyğəmbərlərdə. Amma bizlərdə iman artır itayətlə Allah istədiyi qədər. Və asil və asililərlə azalır hətta imandan heç nə qalmayana qədər. Hətta insan dünyaya çıxa bilər. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, libasınız köhnəldiyi kimi insanın imanı da köhnəlir. İman da köhnəlir. Bugün elə qardaş var ki, 10 il bundan qabaqki imanı ilə gəzir. Amma özünə rəva bilməz 10 il bundan qabaqki aldığı paltarla gəzsin. Və Allah Rasulü buyurur ki, paltarınızı təzələdiyiniz kimi daima iman libasınızı da təzələyir. Yəni, iman səndən bunu tələb edir. Sən zahirbə fikir verdiyin kimi gələk daxilbə də fikir verəsən. Biz hər il zahirimizi təzələyirik, dəyişirik. Amma qəlb, iman 10 il bundan qabaqkidir. Halbuki təzələnməyə layiq olan ən çox odur. Çünki əhl-sünnətin etiqadından da ət-təlazum beynəl batin və zahir. Yəni daim batin ilə zahirin əlaqəsi var. Əgər insanın zahiri, yəni fəsad içərisindədirsə,
o batinin fəsadından xəbər verir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədisində buyurur ki, qəlbdə bir ət parçası var, əgər o sağlam olsa, bütün bədən əzaları sağlam olar. Əgər o ifsad olsa, bütün bədən üzvləri də ifsad olar, ələ vəhiyə qəlb. Diqqət edin, o da qəlbdir. Və bugün müsəlmanlar arasında olan çox problemlərin səbəbi qəlb əməllərində olan naqisliklərdir. Bugün özünüz bilirsiniz və görürsünüz nə qədər fitnələr var, nə qədər söhbətlər var. Əgər o söhbətləri, o fitnələri qaldıranlar, edənlər, o fitnələrə, o fəsadlara yol açanlar, o məsələlərdə qəlblərinə dönsəydilər, o şeylərin heç birisi olmazdı. Çünki niyyətlərdə çox problemlər var. Və bugün çox qəribə vəziyyət əmələ gəlib və bunun səbəbi də niyyətdir. Niyyətdə olan yəni, fəsaddır. Hətta elm tələb edənlər arasında, hətta elm tələb edən qardaşlar arasında. Bugün artıq baxırsan ki, elm tələb edən insanlar yəni iki hissəyə bölünür. Bir qismi dəvət barədə düşünür, bir qismi də dəvətçilər barədə düşünür. Səbəb nədir? Səbəb qəlbdə olan niyyətin əyriliyi. Ona görə insan daima öz nəfsini islah eləməlidir. Öz üzərində çalışmalıdır. Həmsinin bu şeyi qeyd edeyim ki, istər elm tələbində, çünki bu sual verilə bilər ki, yaxşı biz bildik elm tələbi, gözəl əxlaq, nəsiyyətləşmə, yaxşılığa əmr etmə. Bəs bu şeylərə nail olmaq üçün və insanı bu şeylərə aparan ən əsas səbəblərdən biri nədir? Cavab odur ki, himmə, möhkəm iradə. Yəni, insanı gözəl əxlaq üzərində sabit edən, nəfsi tərbiyə üzərində sabit edən, elm tələbində sabit edən himmədir. Himmə yəni insanın möhkəm iradəsi. Biz nə üçün gözəl əxlaq üzərində, məsələn, elm tələbində sabit qala bilmirik və başqa məsələlərdə, nəsiyyətləşmədə? Qardaş başlayır bugün elm tələbinə, özünə söz verir. Deyir ki, mən başladım. İki həftə gedir, üçüncü həftə əsər alaməti yoxdur. Səbəb? Çünki himməsi yoxdur. Çatışmır onda. Və himmə üçün, yəni insanın iradəsinin möhkəm olması üçün ən böyük amil iki şeydir. Birincisi, insanın düzgün niyyətə sahib olması o əməldə. Və ikincisi, etdiyi əməli davamlı şəkildə etməsi. Hətta əməli az olsa belə. Bu, düzgün niyyətdən xəbər verir. Və möhkəm iradənin əlamətlərindəndir. Yəni, etdiyin əməl qoy davamlı olsun, hətta az olsa belə. Anamız Ayşə radiyallahu anhə deyir ki, Rasul sallallahu aleyhi və səlləmin ən çox sevdiyi əməl davamlı olan əməl idi, hətta o əməl az olsa belə. Yəni, məsələn, sən bugün vitr namazını 11 rükət qılırsan və bir ay belə gedirsən, iki ay belə gedirsən və sonra bir ay vitri tərk edirsən. Belə etməkdənsə, hər gün qıl, amma 3 rükət qıl, 5 qıl, hətta 1 qıl, amma hər gün qıl. Və sahabələr o cür çox əməldən aza düşməyi münafiqlik sayırdılar. Bəzi sahabələr çox əməldən az əmələ düşməyi nifaqdan görürdülər. Və o səbəbdən həmişə az əməldən başlayırdılar. Və onlarda əsas olan nə idi? Əməlin çoxluğu, azlığı yox. Əməlin sünnətə müvafiq olması və davamlı olması. Əməlin davamiyyətli olması. Bu vacib şərtdir. Məsələn, bir qardaş yaxın dostlarındandır və yaşı da çoxdur, az deyil. Yəni, təxmini 50-yə yaxın yaşı var. Bir il, il yarım bundan qabaq mənə dedi ki, mən istəyirəm Bəqərə surəsini əzbərləyim. Və bilirsiniz, Bəqərə surəsi də Quran-ı Kərimdə ən böyük surədir. Və mən başa saldım üslubunu, amma bir şərt qoydum qabağına. Dedim ki, az da olsa hər gün əzbərlə. Yəni, elə bir günün olmasın ki, əzbərləməyəsən. Eyb etməz.
Bilirsiniz ki, bir sayfada 15 sətir var. İmkan var bir sayfə əsbərlə. İmkan yoxdur yarım sayfə. Və ya bir sayfəni 3 günə əsbərlə, yəni 5 sətir. Heç imkanın olmasa, hətta bir gündə bir sətir əsbərlə, amma elə bir günün olmasın ki, əsbərləməyəsən. Bu qardaş da iş adamıdır. Səhər çıxır, axşam gəlir. Səhər çıxır, axşam gəlir. Vaxtı 2 saatdır. Nəqliyyatda. 1 saat gedir, 1 saat gəlir. Və bu qayda ilə Bəqərəni əzbərlədi və əzbərləyəndən sonra bəlkə də indiyənəcən Bəqərəni bəlkə də bir 500 dəfə təkrarlayıb əzbərdən. Və necə təkrarlayırdı? 1 saat gedəndə vaxtı var, 1 saat gələndə. 2 saat vaxtı var axı. Avtobusda təkrarlayardı. Və indi Bəqərəni Fatihə kim bilir? Yəni, sən Fatihədə çaşsın, o Bəqərədə inanmıram çaşa. Bu nəyin əlamətidir? Və yaşı da 50-dir. 50 yaşı var. Bəlkə də çoxdur. Yəni, azı mən bilən budur. Və həmin insan yəni, indi yaşayır. Bizim aramızdadır. Və demək istədiyim nədir? Bu möhkəm iradənin nəticəsidir. Aydındır. Yəni, heç kəs deyə bilməz ki, mən gündə bir sətir əzbərləyə bilmərəm. Bu qeyri mümkündür. Yeri gəlsən, 5 sətir də əzbərləyə bilərsən. Amma bizdə çatışmayan nədir? Çatışmayan o əməli davamlı etmək. Aydındır. Ona görə daima dua eləmək lazımdır. Dua, çox qardaş bunu bilmir, yəni bu məsələdən qafildirlər. Dua şəri səbəblərdən biridir. Biraz açıram bu məsələn nə deməkdir. Yəni, məsələn, bir insan bir iş görmək istəyir və ya elm tələb etmək istəyir, hər nəysə. Və ya nəyisə əzbərləmək istəyir, deyir ki, bu məsələdə mən Allaha təvəkkül edirəm. Və biz bilirik ki, təvəkkülün qaydası var. Təvəkkül edərkən səbəblərdən yapışmalısan. Aydındır. Və bəziləri elə bilir ki, səbəblərdən yapışmaq, yəni məsələn, o işinə əlaqəli olan səbəblərdir. Yox. O səbəblərdən birincisi nədir? Dua. Bu məsələdən çoxsu qafildir. Yəni, məsələn, mən tutaq ki, bir iş qurmaq istəyirəm, Allaha təvəkkül edirəm. Bu təvəkkülnə yanaşı, mən səbəblərdən yapışmalıyam ya yox? Hə? Bu səbəblərdən birincisi duadır. Biz səbəb deyəndə başqa şeylər bilirik. Yəni səbəb, məsələn, mən bir iş görürəm, Allaha təvəkkül etdim, indi səbəblərdən yapışmalıyam, yəni gedib kiminsə, hansısa nazirin ya o işinə əlaqəli olan insanların qapısını döymək. Elə bilir ki, səbəb təkcə budur. Amma bilmir ki, bu qapıdan qabaq döyülməsi vacib olan başqa bir qapı var. Allah Azəvə Gəllən dua qapısı. Bu da şəri səbəblərdəndir. Və bu səbəbdən möhkəm yapışılmalıdır. Çünki Allah Subhanahu Taala Quran-ı Kərimdə bizə vədi var. O vəddə nədir? وَإِذَا سَأَلَكَ عِبَادِي فَإِنِّي قَرِيبٌ اُجِيبُ دَعْوَةَ الدَّاعِ اِذَا دَعَانِ Qullarım səndən məni soruşarlar. Və bilin ki, Quran-ı Kərimdə bu cür bəlkə də ondan çox ayə var. Yəni, necə? Yəni, Allah Subhanahu Taala buyurur ki, Ya Muhammed sallallahu aleyhi ve sellem, qullarım səndən filan şeyi soruşurlar. Məsələn, qullarım səndən ruh barədə soruşurlar. Qullarım səndən qumar, şərəb barədə soruşurlar. Yəsəlunəkə anil heyd. Qullarım səndən, məsələn, heyz barədə soruşurlar. Və s. və ilə axır. Nə qədər ayələr var. Yəsəlunəkə, yəsəlunəkə. Yəni, səndən gəlib soruşurlar, səndən gəlib soruşurlar. Və bütün bu ayələrin davamında belə gəlir. Qul. Yəni, ey Rasulum, de ki, belə-belə. De ki, belə-belə. Yeganə bu ayədir. وَإِذَا سَأَلَكَ عِبَادِ Burada da həmin mövzudur. Qullarım səndən nəyi soruşurlar? Bu dəfə Allahı. Qullarım səndən məni soruşurlar. Yeganə ayədir ki, o ayədə Allah subhanət Allah Rasuluna əmr etmir ki, qul, de. Hətta bu məsələdə Rasul sallallahu aleyhi və səlləmi aradan çıxarır, vasitəçilikdən çıxarır və deyir ki, fəinni qarib, həqiqətən mən onlara çox yaxınam. Ucibu dəvətə dəi idə dəan. Məni çağıranın, mənə dua edənin duasına, çağırışına cavab verərəm, yetər ki, onlar mənim çağırışıma cavab versinlər. Bu şərtdir. Nə qədər xeyrə nail olmaq istəyən insanlar var, xeyrə aparan əsas səbəbdən məhrumdurlar. Yəni, insan harasa gedmək istəyir, nəqliyyatdan məhrumdur.
Ama istəyir. Və bilirsiniz, din boş-boş təməllilər üzərində qurulmur. Necə Həsən Əl-Basr deyir. İman boş-boş arzular və təməllilər deyil. İman və təqva. O qəlbə yerləşən və əməldə özünü göstərən şeydir. O səbəbdən Quranda Allah subhanahu taala nə qədər ayədə var öz qullarına, yəni xeyrə müvəffəq olmaq istəyən qullarına hər bir məsələdə, dünya, dünyəvi, imani, əxlaqi, hər bir məsələdə bütün xeyirlərin tək bir qapısı var, o da təqva. Bunu sənə mən demirəm, bunu sənə Rəbbin deyir. Allah azza və cəllə buyurur ki, وَمَنْ يَتَّقِ اللّٰهَ Və fikir verin, وَمَنْ Bu ərəb dində şərt ədatlarındandır. Allah subhanət hala sənin qabağına şərt qoyur. Buyurur ki, وَمَنْ يَتَّقِ اللّٰهَ Nəyi şərt qoyur? Təqvanı. Kim Rəbbinə qarşı təqvalı olsa, وَمَنْ يَتَّقِ اللّٰهَ Kim Allah'a qarşı təqvalı olsa, Allah onun üçün problemlərindən çıxış yolu açar. وَمَنْ يَتَوَقَّلَ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُهُ Və kim Allah'a təvəkkül etsə, bilsin ki, Allah ona kifayətdir. وَيَرْزُقْهُ مِنْ حَيْفِ لَا يَحْتَسِبُ Və onu gözləmədiyi yerdən ruzlandırar. Kim Allah'a qarşı təqvalı olsa, Allah ona gözləmədiyi yerdən çıxış yolu açar. Kim Allah'a təvəkkül etsə, bilsin ki, Allah ona kifayətdir. Və onu gözləmədiyi yerdən ruzlandırar. Və başqa ayda buyurur ki, yenə də təqvanı şərt qoşaraq, وَمَنْ يَتَّقِ اللّٰهَ يَجَعَلْ لَهُ مِنْ أَمْرِهِ يُسْرًا Kim Allah'a qarşı təqvalı olsa, Allah onun çətinliklərini asanlaşdırar. Bu çətinliklərini asanlaşdırar ümumidir. Bütün işlərdə belədir. Ona görə dərd çəkən qoy ahirətin dərdini çəksin, iman dərdini çəksin, təqvanın dərdini çəksin. Yəni, çəkiləcək ən böyük dərd budur. Və bilmək lazımdır ki, imanın əsli ki var, qəlbdədir. Bu çox önəmli məsələdir. Onda da zəifləmə və artma olur. Bəzi insanlar elə zənn edir ki, imanda artma və azalma yalnız imanın fərqi olan qismindədir. Yəni, əməllərdə. Amma əslində, imanın əslində, qəlbdə olan imanda da artma və azalma olur. Ona da nə deyirlər? Yəqin iman. Bu elmdə də var. Ona deyirlər, ilmul yəqin. Yəqin olan elm və ya yəqin iman. Fərq nədir? Məsələn, girmişsən bir evə, görürsən ki, xüsusi qablar var, üstündə yazılıb bal. Sual verilsə ki, sənə onun içində nə var? Hətta o qab şüşədən olsa belə, yəni içini görürsən. Sən artıq iman edirsən ki, o nədir? Baldır. Düzdür mü? Sən artıq iman etmirsən ki, o bal. Niyə? Çünki şüşədən də içini görürsən və üstündə də yazılıb bal. Artıq iman etmirsən ki, o nədir? Baldır. Və bugün bizim imanımız bu haldadır. Yəqin imandan fərqi nədir? İndi o anda bir nəfər gəlsə və sənə desə ki, o bal deyil. Şübhəyə düşəcəksən, düşməyəcəksən. Düşəcəksən. Bu nəyin dəlilidir? Deməli, onun bal olmasına imanın yəqin deyildi. Nə zaman yəqin olur? O zaman ki, onun dadına baxsan. Özün asıb dadına baxsan, artıq səndə yəqinlik yarandı ki, o nədir? Baldır. Və buna deyirlər yəqin iman. Və imanın əslində də bu var, artma, azalma. O səbəbdən İbrahim əleyhissalam Rəbbindən nəyi istədi? Ölülərin dirilməsini öz gözü ilə görməsini. Allah azza və cəllə dedi ki, ya İbrahim, iman etmirsən mi? Dedi, iman edirəm. Ancaq istəyirəm ki, qəlbim mutmain olsun, rahat olsun. O Rəbbindən nəyi istəyirdi? Yəqin imanı. Bu nədir? İnsanın, yəni, ola bilər gözü ilə görür və ola bilər insan bir şeyi gözü ilə görmür, amma gözü ilə görürmüşcəsinə ona iman edir. Ona deyirlər yəqin iman. Və biz gəlib bu şeylərə çalışmalıyıq. Və biz tərkləmişik bu şeyləri. Hansı ki, qiyamət günü. Yenə də deyirəm, bunu mən demirəm. Bunu Allah Azza və Cəllə deyir. Buyurur ki, qiyamət günü nə övlad, nə mal, heç bir fayda verməyəcək. İllə mən ətə, kimdən başqa? O kəsdən başqa ki, o Rəbbinə gələcək bir qəlbin səlim, səlim qəlb ilə. Sən bunun üçün çalışmırsan.
gecəvi, gündüzvi sərf eləmişsən o məsələlərə ki, nə sənə bu dünyada faydası var, nə də ahirətdə. Yəni, bir məsələ də demək istəyir, fikirləşdim, deyim, yedim. Yəni, subhanallah, 2 həftədir təxmini, 20 gündür gəlmişəm. İndi istər-istəməz qardaşlar zəng edir. İbrət üçün bunu deyirəm. Yəni, şikayət üçün yox. Hər zəngi götürəndə, yəni, hər zəngi götürəndə insan peşman olur. Elə suallar verilir. Yəni, sənlik deyil bu. Nə bir dünyavı işvə yaramır, nə bir ahirət işvə yaramır, heç nəyvə yaramır, heç nəyvə. Biri zəngiləyib, ikidə. Sən də ne deyirsən ki, qardaş, deyəndə evi yanır, su lazımdır. Ən vacib su. Götürürsən, elə sualla qarşılaşırsan ki, yəni dəhşət. Bu nəyin nəticəsidir? Yəni, insan düzgün istiqamətlənməyib. Hələ özünü düzgün tərbiyyələndirməyib. Ola bilər, İslamda, yəni ibadətdə 15 ildir, 20 ildir. Bu, önəmli deyil. Ömər ibn Xattab 3 ildən sonra İslamı qəbul etdi. Amma Rasul sallallahu aleyhi və səlləmdən sonra, yəni Ömər ibn Xattabdan qabaq İslamı qəbul edən onlarla adam var idi. Tarix kitablarında gəlib ki, 39-cu, yəni müsəlman Həmzə idi, 40-cı Ömər, radiyallahu anhuma. Yəni ondan qabaq, yəni 40-a yaxın adam İslamı qəbul etmişdi. Amma baxırsan, Rasul sallallahu aleyhi və səlləmdən sonra bu ümmətin ən əfsəl 2-ci şəxsidir, Abubakırdan sonra. Baxma ki, 3 ildən sonra İslamı qəbul etmişdi. Bu, önəmli deyil. Önəmli olan insan, yəni öz nəfsini tərk etməməsi. Yəni, sanki atın yüyənidir. Gərək onu əlindən bıraxmayasan. İndi nə dərəcədə idarə edirsən, o başqa məsələ, o ikinci məsələdir. Amma ən azından əlində olsun gərək. İnsan gərək daima nəfsini hesaba çəksin. Daima müsəlman qardaşında nəsə bir eyb görsə, ona nəsiyyət eləsin. Və iman, təqva üzərində sabit qalmağın, dində sabit qalmağın ən əsas amillərindən biri cəmaatçılıqdır. Məsələn, qardaşlar sual verir ki, sabit qalmaq əlacı cəmaatçılıqdır, cəmaatdan ayrılmaq. Rasul sallallahu aleyhi və sələm buyurur ki, Əl-cəmaatu rəhmə vəl-firqatu əfə. Cəmaat rəhmət də ayrılıb əsab. Və başqa hədisdə buyurur ki, kim cəmaatdan bir qarış ayrılsa, bir qarış, o sanki İslam boyunbağını öz boynundan çıxarmış olur. Və o halı ilə ölsə, yəni onun meyyiti sanki elə bilir ki, cahiliyə dövründə ölmüş adam kimidir. Təsəvvür edin, bu cəmaatdan bir qarış ayrılan halıdır. Bax, ümumən cəmaatdan ayrılan halı nədir? Ümumiyyətlə, cəmaatdan ayrılan misalı, yəni sürüdən ayrılan quzunun misalı kimidir. Canavar tez yiyəcək onu. Həm də cəmaatda olmağın faydalarından, ən önəmli faydalarından biri nədir? Hətta kim sənə nəsihət etməsə belə, sən özündə olan eybi, əgər qəlbində ixlas varsa, başqasında görəndə özündəkini düzəldəcəksən. Çünki əslində, müsəlman müsəlmanın güzgüsüdür. Müsəlman, öz müsəlman qardaşında o eybi görüb özündəkini birinci düzəltməlidir. Və dua edirəm ki, Allah Azəvə Gəllə bizi iman və təqva üzərində sabit etsin. Allah Subhanahu Taala qəlbimizi səlim etsin, əhvalımızı gözəlləşdirsin və bizi qafillikdən və cəhalətdən qorusun. İxlasla.com saytı tərəfindən təqdim olundu.